Salam. Salam Sabrin. Bugün bizimlədir və ilk dəfədir ki, Simple Talks with Sabrin Azərbaycan dilində olacaq. Məhz çox istəklərə görə. Və təşəkkür edirəm, dərin təşəkkürümü bildirmək istəyirəm Dr. Pərviz ki, öz vaxtınızı bizə ayırdı. Mən də təşəkkür edirəm Sabrin dəvətinə görə. Prinsipcə bu Almanya ilə bağlı bir çox suallar yaranır təzə məzunlarda və yaxud da ki, kariyeran başında olan tələbələrdə. Yəni, bir daha təşəkkür edirəm dəvətin üçün. Çalışaq faydalı olaq. Pərviz doktor, deməli belə başlayaq. Əsas da ki, sual bundan ibarətdir ki, Almanya hazırlaşmaq üçün ilk addım nə ola bilər? Ümumiyyətlə, Almaniyaya Almanlar elə bir millətdir ki, öz dillərini sevirlər. Onun üçün də hər bir həkim bu ölkəyə gəlməmişdən qabaq, hətta ingilis dilini mükəmməl bilsə belə, almanca öyrənməlidir. Belə ki, B2, C1 dil səviyyəsində dil biliyiniz olmalıdır. Onun üçün də birinci başlayacağınız və ya addım atacağınız şey dil öyrənmək olacaq. Çünki Almaniyada tibb yalnız alman dilindədir. Təbii ki, xəstələrə də alman dilində xidmət göstərsiniz deyə mütləq alman dilində bilməlisiniz. Yəni, hər şeyin başlanğıcı alman dilindən başlayır. Minimum səviyyə, dil səviyyəsi. Minimum dil səviyyəsi, əgər siz Almaniyada praktika keçmək istəyirsinizsə, B1 səviyyəsi kifayət edir. Məsələn, gəlib burada praktika keçəcəksinizsə, hospitasiyon keçəcəksinizsə, B1 səviyyəsinə qədər dil bilsəniz kifayətdir. Amma təbii B2 olarsa daha yaxşı, amma minimum B1 lazımdır. Yox, əgər işləmək istəyirsinizsə və yaxud da rezidentura keçmək istəyirsinizsə, B2, C1 səviyyəsində dil biliyiniz vacibdir. Çünki dövlət qurumları sizin sənədlərinizi qəbul edərkən, B2 sertifikatını və yaxud da C1 sertifikatını sizdən istəyir. Ona görə o sertifikatınızı almalı olursunuz. Əgər soruşsanız ki, bu dil səviyyəsində nə qədər müddətə gəlib çatmaq olar? Bunu dil səviyyəsində əgər aktiv hazırlaşansınızsa, yəni vaxtınızı sırf bu dilə ayırırsınızsa, 8 ayla 1 il arası B2, C1 səviyyəsində çata bilirsiniz. Yəni, bu sizin artıq qavramağınızdan asılıdır biraz da. Yəni, imtihanı Bakıda da verə bilərsiniz, Almaniyada da gəlb verə bilərsiniz. Bəzi uşaqlar Türkiyədə və yaxud da Gürcistanda verirlər. Fərq etməz, TELK və yaxud da Göt İnstitutunun sertifikatınız olarsa B2 səviyyəsində Almaniyanın hər yerində keçərlidir bu sertifikatlar. Pərviz doktor, əgər biz buna toxunsaq, deməli, hazırlaşmaq üçün hansı ədəbiyyat yaxşı olardı? Bir də ki, ümumiyyətlə, hansı imtihanlardan keçmək lazımdır? Ümumiyyətlə, alman dili, fərz eləyək ki, alman diliniz artıq var, B2, C1 səviyyəsində dil bilirsiniz. Bundan sonra addım atacağınız, edəcəyiniz və yaxud ilk imtihanınız, qarşınıza çıxacaq ilk imtihan Fachsprachprüfung dediyimiz ixtisas dil imtihanıdır. Fachsprachprüfungu verməmişdən qabaq sənədlərinizi gərək artıq hazırlamış olasınız. Əlinizdə tərcümə təsdiqi ilə bərabər hazırlamış olasınız. Əgər Fachsprachprüfunga hazırlaşmaq ədəbiyyatlarını nəzərdə tutursunuzsa, bunun çox xüsusi bir material, xüsusi bir kitab yoxdur təəssüf ki, stomatologiyada. Amma müalicə işinizsə, müalicə işində var təbii ki. Stomatologlar müəyyən bir kitablar var, belə deyək, materiallar var, hansı ki, hazırlaşmış, artıq bu imtihandan keçmiş uşaqların tərtib etdiyi materiallar var. O materiallar əsasında Fachsprachprüfunga hazırlaşa bilərsiniz. Amma onu da qeyd edelim ki, bu imtihandan qabaq mütləqdir ki, sizin artıq yalnız 2 land istisna olmaqla, digər landlarda əgər işə müraciət eləyəcəksinizsə, Berlin və Mecklenburg dediyimiz landlarda istisna olmaqla, digər landlarda əgər işə müraciət eləyəcəksə, artıq sizin işdən iş müqaviləniz və yaxud da tüzaqə dediyimiz öhdəlik sənədiniz olmalıdır. Bu sənədlə sertifikatınızı və digər sənəd siyahısı var, bu sənəd siyahlarını biz qrupumuzda paylaşırıq tez-tez. Bu sənəd siyahını, yəni əl çatan sənəd siyahlarıdır. Bu sənəd siyahlarını topladıqdan sonra siz Bezirkregierung dediyimiz və yaxud da Lagezo dediyimiz quruma, Səhiyyə Nazirliyin nəzdində olan sizin diplomunuzu tanıyacaq bir quruma müraciət edirsiniz bu sənədlərlə. Bu sənədləri qəbul edən qurum sizə Fachsprachprüfung dediyimiz həmin imtihanın
vaxtını verir artık ki, hə, siz bu vaxtda istədiyiniz vaxtı seçin və bu vaxtda bu imtihana girin. Bu vaxtı əlinizə aldıqdan sonra artıq vizaya müraciət edə bilirsiniz rahatlıqla. Və yaxud da ki, o, az öncə dediyim dövlət qurumlarına müraciət etdikdən sonra onlar sizin sənədlərin qəbulu ilə bağlı arayış verir. Bu arayışla artıq vizaya müraciət edə bilirsiniz. Vizaya müraciət etdikdən sonra gəlib burada Almanya ərazisində rahatlıqla fast-track dediyimiz imtihanı verə bilirsiniz. Biz doktor, siz mühüm bir məqama toxundunuz və mənə elə gəlir ki, Azərbaycanda çox tələbələr və cavan həkimlər belə deyək, artıq sizin qrupanız haqqında bilirlər. Zəhmət olmasa bəlkə biz bizə deyərdiniz onun adını, həmçinin də bəlkə yeni bir həkimlər sizə qoşulardı. Və bu belə deyək, qeyri-rəsmi qurumun məqsədi nədir, gələcək planları nədir? Almaniyada stomatolojiya adında bir qrup açdıq biz keçən il, keçən il yanvar ayıydı. Belə bir qrup açdıq, çünki belə bir qrup yox idi. Ümumiyyətlə, internetdə siz müalicə işinlə bağlı bir çox qruplar tapa bilərsiniz, çoxlu məlumatlar tapa bilərsiniz. Təəssüf ki, stomatolojiya barəsində çox məhdud sayda məlumatlar var idi. Keçən il Almaniyada stomatolojiya adında Facebookda bir qrup açdıq. Bizim WhatsApp qrupumuzda fəaliyyət göstərir, Instagramda, hətta Telegramda Almaniyada hal-hazırda fəaliyyət göstərən stomatoloqların yığışdı bir qapalı qrup da var. Yəni, deməyim ondadır ki, hər hansı bir məzun və yaxud da yeni hələ də tələbə olan biri qrupumuza daxil olmaqla bütün materiallara və yaxud da ki, suallarına cavabı orada tapa bilərlər. Mənim öz şəxsi blogum da var, pervizrahimli.com saytına da girib, orada da istədikləri qədər Almaniyada stomatoloji ilə bağlı məlumat tapa bilərlər. Bizim məqsədimiz sadəcə Almaniyada stomatolog kimi işləməyə gələn uşaqları məlumatlandırmaq və həmin məlumatlanmış uşaqların gəlcədə aprobasiyon alarlarsa, təbii ki, bizim də istəyimiz odur ki, hər bir Azərbaycanlı həkim burada diplomunu təsdiq eləsin və işləməyə başlasın. Gəlcədə aprobasiyon aldıqları təqdirdə özündə, özlərindən sonra gələn stomatolog yoldaşlarına yardım etsinlər, kömək etsinlər və gələcəkdə Almaniya daxilində olan Azərbaycanlı stomatologların bir şəbəkəsini qurmağa çalışırıq bu dəqiqə. Həqiqətən bu çox gözəl bir təşəbbüsdür və mən sizə uğurlar arzu edirəm bu yolda. Eyni zamanda da belə bir sualım var, çünki bilirəm ki, belə bir suallarla rastlaşırsınız. Məhz Almaniyada maaş haqqında ailəni gətirmək olarmı? Belə bir suallar yaranır. Siz buna nə deyə bilərsiniz? Bəzi stomatoloqlar təbii ki, bura gəlməmişdən qabaq maaş onlar üçün çox maraqlı olan bir məsələdir. Çünki bir insanı motivə eləyən məqamlar var. Onlardan biri də puldur, maaşdır. Almaniyada stomatoloq kimi işlədiyiniz ilk dönəmlərdə asistent olursunuz təbii ki. İlk iki ili asistent, məcburi asistent dövrü var. Məcburi asistent dövründə o qədər də yəni özünüzə yetəcək qədər qazancınız olur təbii ki. Mən bugün burada rəqəmlər səsləndirə bilərəm, amma bu rəqəmləri siz bir qayda kimi götürməyin, bu landlara görə, şəhərlərə görə, sizin şeflə, yəni baş həkimlə danışdığınız, razılaşdığınız şərtlərə görə dəyişə bilir. Ümumiyyətlə, asistent dövründə bir stomatoloqun aldığı maaş, Almaniyada maaş iki hissədən ibarət olur, brutto və netto. Brutto olaraq, yəni vergilərin çıxılmadığı və yaxud da sığortanın çıxılmadığı hissəsi 2500 eurodur. 2500 eurodan vergilər sığorta çıxdıqdan sonra 1600-1700 euro əlinizə qalan məbləğ olur. Amma bu ilk başlarda belə olur. Yəni, müəyyən qədər azdır. Almaniya standartlarına görə, yaşayış şərtlərinə görə az rəqəm sayılır bu. Çünki minimum əmək haqqı burada 1100 eurodur. Tək subay olaraq bunu siz qazanaraq özünüzü, yəni yaşayış standartlarınızı normalda saxlaya bilərsiniz. Lakin təəssüf ki, ailə ilə lap başda bu maaşla idarə etmək qeyri-mümkündür. Ailə xərcləri böyüdür, xüsusilə uşaq varsa. Ailəni bura gətirmək müəyyən qədər çətinlik olur başlarda. Sonra əgər diplomunuzu təsdiq eləyirsinizsə, burada artıq normal həkim kimi, asistentlik dövründən çıxandan sonra normal həkim kimi işləməyə başlayırsınızsə, ailənizi də çox rahatlıqla gətirə bilirsiniz. Çünki kifayət qədər maaş alırsınız, artıq eviniz olur. Çünki ailəni bura gətirmək üçün almanlar çoxlu şərtlər qoyurlar. Burada evin kvadratından tutmuş, sizin maaşınıza və yaxud da iş müqavilənizin nə qədər uzun müddətli və ömürlüydü, yoxsa
hansı müddətə qədərdir? Bunlar əhəmiyyət kəsb edən məsələlərdir. Bundan da başqa ailənizə, yoldaşınızın, həyat yoldaşınızın da dil sertifikatı dil sertifikatı bəzən olması gərəkə bilir. Məsələn, əgər blav kartınız yoxdursa, ailə özünüz, yoldaşınız heç olmasa A1 səviyyəsində dil sertifikatı olmalıdır. Yəni, ailəni bura gətirmək başda biraz çətin olur, amma sonradan özünüz artıq diplomunuzu təsdiqlədib burada işləməyə başladıqdan sonra rahatlıqla ailənizi gətirə bilirsiniz. Asistentlik dövrü qurtardıqdan sonra nə qədər maaş alacağım soruşursunuzsa, ümumiyyətlə maaş məsələsi stomatologlar üçün burada limit yoxdur. Bilirəm, bəzən yəni maraq yarana bilər ki, necə, yəni ümumiyyətlə bir yerə qədər. Xeyr, bu sizin sırf performansınıza bağlı olan bir şeydir. Siz nə qədər xəstəyə baxacaqsınız, hansı işləri görəcəksiniz, nə qədər implant qoyacaqsınız və yaxud da ki, protetik, ortopedik işlər nə qədər görəcəksiniz. Ümumiyyətlə, bir çox klinikaların müəyyən standart qəbul olmuş qaydaları var ki, klinikaya gətirdiyiniz 10.000 euronun alt üzərində sizin klinikaya gətirdiyiniz gəlirlərin 25% sizə provizyon olaraq, bonus olaraq maaşınıza. Fiks maaş alırsınız və bonus olaraq üzərinə provizyon olaraq o məbləği alırsınız. Məsələn, deyə, misal seçsəm, 30.000 euroluq siz klinikaya gəlir gətirmişsiniz, onun 10.000 eurosu çıxılır, 20.000 euronun 25%-ı, o da 5.000 euro olur, ondan da vergilər çıxır, haradasa 3.500 euro ekstra sizin maaşınızın üzərinə gəlir. Yəni, deməyim ondadır ki, maaş məsələsi gələcək olaraq, ilk başlarda müalicə işinə fərqli olaraq az olur, gələcəkdə yüksəlir təbii ki. Pərviz doktor, siz ki, implantların qoyulması və s. mühümdür. Və bilmək istəyərdim ki, ümumi stomatolog implantologiyayla məşğul ola bilərmi, yoxsa onun üçün ayrıca bir imtihan vardır? Əvvəllər belə bir müəyyən qədər bəzi implantlarda sıxıntılar var idi implantologiya ilə bağlı. Artıq demək olar ki, uzun illərdir ki, bu vəziyyət çoxdan düzəlib Almaniyada. İmplantı hər bir həkim qoya bilər, əgər cərrahi bacarıqlarınız varsa, hər bir həkim qoya bilər ümumi stomatoloq. Mütləq deyir ki, siz mütləq cərrah olmalısınız və yaxud da təbii ki, implantologiya kurikulumu kursu dediyiniz keçsəniz daha gözəl olar. 200 il ərzində 200-dən çox implant qoyursunuzsa sizə tetika şveypunkt verə bilirlər. Məsələn, fəaliyyət sahəsi implantologiya olaraq. Yəni, siz sırf implantologiya ilə də məşğul ola bilirsiniz. Bunun üçün heç bir alman dövrü. Sadəcə, Allah eləməmiş gələcəkdə hər hansı bir fəsadlar yaranarsa, həstədə hər hansı bir fəsadlar yaranarsa, mütləq sığortalanmış olmalısınız. Məsuliyyət sığortanız olmalıdır. Ki, sizə gələcəkdə implantlardan qoyduğunuz və yaxud da adi hətta xəstələrlə adi bir kanal müalicəsində vurduğunuz zərəri siz, yükü sizin üzəriniz deyil, sonuçta sığorta ödəsin. Pərviz doktor, mən elə baxa düşürüm ki, biz mühüm məqamlara toxunduq, qısaca da olsa. Anladığım qədər, doktor, bu yol çətindir, lakin qeyri-mümkün də deyil. Və siz özünüz... Xeyr, qeyri-mümkün deyil. Yəni, təbii ki, çətinlikləri var. Ümumiyyətlə, bir şey deyim ki, bu mərhələ şəklində gedir. Biz qrupda da və yaxud da öz qrupumuzda da tez-tez paylaşırıq bu mərhələləri. O mərhələlərə əməl edərsəniz, yəni o mərhələləri dalba-dal keçərsəniz, məsələn, Fachsprachprüfungdur, sənədlərinin hazırlanması, mən tez-tez deyəcəm onun mərhələləri, Fachsprachprüfung imtihanı verirsiniz, ondan sonra Berufsverlaubnis dediyimiz ixtisas iş icazəsi alırsınız, Berufsverlaubnisdən Arbeitserlaubnis dediyimiz ümumi iş icazəsinə müraciət edirsiniz, ümumi iş icazəsi aldıqdan sonra artıq 2 illik işləmə, müvəqqəti işləmə icazəniz olur, müvəqqəti işləmə icazəsi müddətində də, yəni bu 2 il müddətində də siz aprobasyon imtihanı dediyimiz, yəni türklərin o dencilik imtihanına paralel olan bir aprobasyon imtihanı dediyimiz, o imtihana hazırlaşırsınız. Ən çətin məsələ burada aprobasyon imtihanıdır. Yəni, bura qədər yaxşı gedirsiniz, normal gedirsiniz, amma aprobasyon imtihanı biraz çətindir ona görə ki, normalda praktik imtihanda verirsiniz, Azərbaycanda öyrəndiklərinizi burada tətbiq eləyə bilmirsiniz. Sırf Alman universitetlərində olan tədrislə imtihan verməlisiniz, həm teorik, həm praktik olaraq, həm də praktik olaraq imtihanında çox incəlikləri var. İstər kanal müalicəsi olsun, istər dişlərin yonulması olsun, teorikin də çox incəlikləri var. Burada məsələ
mesela profesörlerden üzbeyüz oturursunuz, bir saat, saat yarım devam edeyen teorik imtihan verirsiniz. 4-5 saatlik de praktik imtihan verirsiniz. Yani aprobasyon imtihanında müeyyen kadar çetinlikler olabilir. Ama bu imtihandan da hazırlaşıp seçen kifayet kadar Azerbaycanlılar var. Yani mümkünsüz değil. Sadece mesuliyetle yanaşmak lazımdır. Bir de bürokratiyası Almanya'nın, eğer Almanya'ya gelirse bürokratiyası biraz səbir tələb eləyən bir bürokratiyadır. Çünki sənədlərdir, vaxtı, biraz zamanınız gedə bilir. Mənə elə gəlir ki, bu hər hansı bir ölkəyə getsəniz, əgər qanuni bir yolla həmin ölkəyə istəyirsinizsə, mütləq dokumentasiya işləri, legalizasiya, təbii ki, bunlar vaxt aparır, amma yenə də sonuçta gözəl bir nəticəyə gələ bilirik. Pərviz Bəxtin, bəli. Buyurun, buyurun. Buyurun, buyurun. Bu yollardan müvəffəqiyyətlə də başarabildiniz, belə deyək. Və sizin ümumiyyətlə gənc həkimlərə, tələbələrə tövsiyəniz nə ola bilər? Ümumiyyətlə təzə başlayan, hələ tələbəsizsə, alman dilini öyrənməyə təzə başlayırsınızsa, deyərdim ki, siz məndən də qabaqdasınız. Çünki mən alman dilini universiteti bitirdikdən sonra, artıq işə başlayandan sonra öyrənməyə başlamışdım. Əgər tələbəsizsə, vaxtında başlamışsınızsa, davam eləyin. Çünki tələbə dövründə praktikalar, hətta bacarırsınızsa, beynəlxalq praktikalar keçir. Məsələn, Almaniyaya gəlib gedə bilərsiniz və yaxud da başqa dövlətlərdə praktikalar keçə bilərsiniz. Mütləq diqqət etməli olduğunuz şey aldığınız sertifikatlarda akademik saatların olmasıdır. Bu gələcəkdə sizə iş tapmaqda və yaxud da ki, diplomun təsdiqində müəyyən qədər köməyi olur. Bundan da başqa, əgər yox artıq məzunsuzsa, burada artıq işə başlamışsınızsa, ümumiyyətlə, Azərbaycanda işə başlamışsınızsa, bu daha gözəldir. Çünki artıq təcrübəniz olur. Almaniyada gəlib burada işləmək üçün bir bazanız olur. Məncə, işləməyə əli artıq öyrəşmiş işləyən bir həkimin burada rahat iş tapması, rahat iş tapa bilir yəni burada. Onun üçün də tövsiyəm odur ki, təzə tələbəsizsə qutaranda artıq bir şeyləri bacarmış olun. Əgər burada iş axtaracaqsınızsa, bir şeyləri bacarmış olun. Rezidentura təbii ki, bir çox həkimlər keçmək istəyirlər. Rezidentura məsələsi yalnız aprobasiyondan sonra mümkündür. Rezidenturanı siz təəssüf ki, aprobasiyondan qabaq keçə bilmirsiniz. Mütləq diplomunuzu təsdiq eləməz, o iki ili keçirtməlisiniz ki, rezidenturaya başlaya bilərsiniz. Biraz rezidentura yeri tapmaq çətindir stomatologiyada, xüsusilə ortodontiya sahəsində. Üst sənə cərahiyyəsi, üst sənə deməyim, üst sənə cərahiyyəsi üzrə təəssüf ki, rezidentura üçün iki diplomunuz olmalıdır. Müalicə işi diplomu və stomatologiya diplomu. Siz yalnız ağız cərahiyyəsi üzrə rezidentura keçə bilirsiniz. Məsələn, mən artıq bu oktyabrdan ağız cərahiyyəsi üzrə rezidenturama başlayacağım. Deməyim onda, yox, gəlib gəlməyinə dəyərmi? Bax, bəzi stomatologlar üçün çox maraqlı olan, onlar üçün maraqlandıran ailə qurmuş, artıq oturuşmuş stomatologlarımız var ki, həmişə sual verirlər ki, gəlməyinə dəyərmi Almaniyaya? Bu, biraz subyektiv sualdır. Əgər həyat baxımından, əgər şəxsi həyat baxımından deyirsinizsə, bu sizin daha yaxşı biləcəyiniz bir məsələdir. Yox, kariyera baxımından deyirsinizsə, mən deyərdim ki, dəyər, çünki Almaniya kifayət qədər inkişaf eləmiş dövlətdir və burada stomatologiya sahəsi Azərbaycanın hər halda üstündür. Onun görə də gəlib burada çox şeylər öyrənəcəksiniz. Amma subyektiv olaraq öz həyatınızda hər hansı bir hər şey sıfırdan başlayacaqsınızmı, başlamayacaqsınızmı, o artıq sizin üzərinizə düşən bir şeydir. Təbii ki, çox doğru söylədiniz. İlk öncə mən sizi yenə də təbrik edirəm, rezidentura gəldiniz. Sağ olun, minnətdarım. Və bir də istəyirəm ki, deyim ki, həqiqətən siz, belə deyək, yaxşı bir nümunəsiz bizim gənclərimiz üçün. Çünki bir yerdə dayanmadan davam edirsiniz və öz üzərinizdə işləyirsiniz. Bu çox gözəl bir qaldır. Bizim istədiyimiz stomatologiyada bu qədər az məlumatın içində ümumiyyətlə təzə qutaran bir çox gənc stomatologlar var ki, hətta onlara praktika yerləri belə biz təşkil edirik. Burada heç bir maddi
şeyimiz yoxdur, marağımız yoxdur. Burada heç bir maddi maraq güdmürük. Biz heç bir şirkət deyilik, xaricdə təhsil şirkəti deyiləm. Heç kimlə müqavilə bağlayıb, pulun qarşılığında onlara iş tapmıram və yaxud da ki, praktikaya eləmirəm. Sadəcə öz imkanlarımız daxilində, ətrafımızda bildiyimiz, məsələn, Alman tanıdığımız şeflər var burada, klinikalar var, həkimlər var. Hansı ki, onlara bəzən işçilər lazım ola bilir. Almanya'da, məsələn, deyirlər ki, məsələn, bizə həkim tapın, həkim olsun. Hə, onda biz öz həkimlərimizi tövsiyə eləyə bilirik və yaxud da praktika üçün onlara bir şərait yarada bilirik. Artıq bir neçə tanıdığım stomatologlar var ki, praktika üçün, məsələn, öz klinikamıza gəliblər və yaxud da mən özüm işdən çıxaramsa, öz çıxdığım işə, öz şefimizə yoldaşımız stomatologu tövsiyə eləyirik, təbii ki, bəyənilirsə. Götürülür. Özü qeyd edelim ki, bizim stomatologlar kifayət qədər əl işləri çox gözəldir. Ona görə o baxımdan mən öz stomatologlarımıza çox arxayım. Ümumiyyətlə, doktor, orada bizim halkda fikir necə yaranıb? Yəni, sizcə müsbət bir fikir göstəririmi? Yəni, Azərbaycanlılar, xüsusən də cavanlar çox öz üzərində işləyənlərdir. Və, yəni, bizi necə təqib edirlər orada, belə deyək? Ümumiyyətlə, bizim tələbələr oxuyan tələbələrdir. Onun üçün də biz, mən həmişə almanlara deyirəm ki, siz əgər birdən-birə təsəvvür edin ki, birdən-birə Yaponiyaya getmişsiniz və Yapon dili öyrənirsiniz və orada stomatolog kimi işləyirsiniz, bu nə dərəcədə bacarardınız? Hamısı belə qalırlar ki, çox çətin bir prosedur olardı bu. Yəni, baxın, təsəvvür edin ki, bizim stomatologlarda bu prosedurları keçərək gəlirlər bura. Amma buna baxmayaraq, şükür Allaha, hələ ki, yəni, narazı qalan, məsələn, mənim bir çox tanıdığım stomatologlar bu, burada fəaliyyət göstərən, narazılıq olan bir stomatolog görməkdir. Çünki bizim stomatologların əl işləri kifayət qədər yaxşıdır, hətta texniklərimiz də yaxşıdır, bir neçə texniklərimiz də var. Yəni, stomatologlar cərrahiyyə, xüsusilə cərrahiyyə tərəfdən çox öyrənməyə həvəslidirlər bizim stomatologlar. Doktor, onu demək istəyirəm ki, əslində, siz nəinki özünüzü bir həkim olaraq təqdim edirsiniz, həm də böyük bir həmrəlik göstərirsiniz və görürəm ki, birliyi də göstərirsiniz. Həqiqətən bu gözəl bir halda və mən hətta düşünürəm ki, müvafiq qurumlar da mütləq buna üst tutmalıdırlar, bu qeyd olunmalıdır. Çünki bir Azərbaycanlı olaraq hansısa bir ölkədə bizi təqdim etmək, nümayiş etmək və pozitiv bir şəkildə etmək bu layiqli bir haldır və həqiqətən sizi dəstəkləmək lazımdır bu. Bizim məqsədlərimizdən biri də Almaniyada olan stomatologların gələcəkdə Azərbaycandakı öz təcrübələrini Azərbaycandakı stomatologlarla paylaşmalarıdır. Çünki burada çox inkişaf eləmiş kurslar var, seminarlar var və bizim əsasən stomatologlarımızın qatıldığı bu seminarlar, oradan qazandıqları təcrübələri təbii ki, gələcəkdə Azərbaycanı da gətirəcəklər. Azərbaycanda da bununla bağlı özlərindən sonraki stomatologlar və yaxud da universitetlərimizdə bir müəllim kimi fəaliyyət göstərə bilərlər. Alman standartlarını, Alman qaydalarını, Alman protokollarını Azərbaycanda tətbiqi üçün məncə gözəl bir imkandır. Əgər belə bir pedagoji və yaxud da ki, belə bir həvəsi olan təbii ki, çıxacaq aralarından stomatologlar. Yəni, Azərbaycanda da biri mən özüm, mən çox istərdim ki, burada öyrəndiklərimi Azərbaycanda da özümdən sonra gələn məzunlara belə deyək, belə paylaşım, onlarla paylaşım, onlar da ən azından məlumatlansınlar bu barədə. Pərviz doktor, ilk öncə yenə də təşəkkür edirəm və düşünürəm ki, bu qısaca bir müsahibə, hətta bu pandemiya zamanı hardasa səmərəli bir vaxtın keçirilməsi kimi qəbul oluna bilər. Təbii ki. Təbii ki, biz cavanlarımıza, həkimlərimizə tövsiyə edirik ki, öz istəkləri dalınca mütləq və mütləq getsinlər. Və sizin həkimlər var, mütləq dəstəkləyir, mütləq etsinlər. Buyurun.
Son olarak Sabrin, o bir iş mesela dediğim ki pandemiyanı doğru dedin. Pandemiyayla alakadar bu dakika Almanya ile Azerbaycan sərhədlər bağlıdır bütün Avropa ile. Bəzi uşaqlar için maraqlı ola bilər ki, Almanya ne zaman açacaq sərhədləri. Qeyd edeyim ki, avqustun 31-nə qədər artık sərhədlər hələ ki bağlı tutulacaq. Ama bu sərhədlərin bağlı olmağı heç də o demək deyil ki, sizin bürokratik işleriniz yarımçıq qalacaq. Düzü bəzi ləngləmələr olur. Ama online olarak internet üzerinden artık Alman dövlət idarələri sizə xidmət göstərirlər. Bu müddətdən deyərdim ki, istifadə eləsin stomatologlar, dil öyrənsinlər və yaxud da ki, öz üzərlərində işləsinlər ki, gələcəkdə verə biləcəkləri imtahandan rahatlıqla keçə bilsinlər deyə. Bəli. Təşəkkür edirəm. Belə deyək, danke schön. Çok sağ ol, minnettarım. Sabrım, ben de sana uğurlar arzuluyorum. Tez-tez izleyirik, bakmayarak ki Almanya'dayım. Tez-tez izleyirim uğurlarını, baxırıq. Ərəb əmirlikləri ilə bağlı xeyli sizin de işleriniz var. O tələbələri oradan getirmək və yaxud da praktika keçirmək, yenidən geri qaytarmaq. Həddindən artıq məsuliyyətli və böyük bir iş görürsünüz. Buna görə mən de çox sizə təşəkkürümü bildirirəm. Bir daha minnettarım. Çok sağ olun. Teşekkür ederim Perviz Doktor ve gelecek planlara daha da büyük olsun, yüksek olsun ve hatta birlikte bir şeyler inşallah edeceğiz. İnşallah, mutlak. Teşekkür ederim. Çok sağ olun. Sağ olun.